Tərtərdə yol işçiləri minaya düşüb, hadisə nəticəsində xəsarət alanlar var. Bu barədə Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyindən məlumat verilib. Belə ki, partlayış mina təmizləmə əməliyyatının icra edilmədiyi ərazidə baş verib. 1963-cü il təvəllüdlü Alışan Şərifoğlu Səfərov və 1965-ci il təvəllüdlü Faiq İsmailoğlu Səfərov mina partlayışı nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alıblar.